Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Axstafada arı vurması nəticəsində ölən gənc oğlan dəfn zamanı ayılır. Yeni xəbər xəbər verir ki, 24 yaşlı İlqar Qəhrəmanovu bastırmağa aparan zaman meydin tərpəndiyini hiss ediblər. Qəbristanlıqda məlum olub ki, o sağdır. Dərhal yaxınları. Qəhrəmanovu Gəncədəki xəstəxanalardan birinə aparıblar. Burada məlum olub ki, İlqar Qəhrəmanov həqiqətən də dünyasını dəyişməyib. Lakin vəziyyəti ağır olub. Qəhrəmanov bir neçə saat sonra xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, İlqar Qəhrəmanov Axstafaya nişanlısı gilə qonaq gedərkən onu arı sancıb. Şairə Nazilə səfərli işğaldan azad olunan Kəlbəcər rayonuna qanunsuz yola keçərək orada nişan mərasimi edib. Bu barədə sosial şəbəkədə məlumat yayılıb. Bildirilib ki, Dinin İctimai Təhlükəsizlik İdarəsi əməkdaşları Nazilə Səfərlini həbs edib. Ona 15 sutka həbs cəzası verilib. Həmçinin qeyd olunub ki, Nazilə Səfərlinin Kəlbəcərə keçməsinə göz yuman Göygül və Kəlbəcər rayonu polis əməkdaşlarından bəziləri işdən azad olunub.